Salam gənclər, xoş gördük hər birinizi. İşə düşdük. Mövzumuz bugün məhz belə adlanır. Ətrafımızda kifayət qədər gənclər var və bizə belə bir sualla müraciət edirlər ki, niyə siz gənclərin iş axtarması mövzusunu müzakirə etmirsiniz? Biz bu mövzunu, əziz dostlar, dəfələrlə müzakirə etmişik. Bugün də bu barədə danışacağıq, amma tamam fərqli bir yanaşma etmişik. Müsahibə zamanı hansı suallara, hansı tərzdə cavab vermək lazımdır ki, o işi qazana biləsiniz. Bugün bu barədə və bir çox sirlər haqqında da sizə məlumatlar təqdim edəcək. İlk qonağımız şirkət rəhbəri Xəqani Səfərovdur. Buyurun, xoş gəlmisiniz. Salam Xəqani, xoş gördük sizi. İşə düşdük, iş axtarırıq, iş axtaranlardan danışırıq. Siz şirkət rəhbərisiniz. Belə baxanda, kənardan bəlkə də çoxları düşünə bilər ki, gənc bir şəxs necə oldu ki, artıq şirkət rəhbərdir? Müəyyən bir yol qət eləmişsiniz. Yəni ki, bu yolda hər hansısa bir xüsusi üsullardan istifadə etmişsiniz ki, bu yaşınızda şirkət rəhbərinə çevrilmişsiniz. Şirkət rəhbəri olmaq bu bir xüsusi kvota vermir. Bu daha çox zəhmət, daha çox çalışmaq, daha çox məsuliyyət götürməkdir. Şirkət rəhbəri olmaq, yəni biznesmen olmaq, sahibkar olmaq özü bir fərqli yaşam tərzidir. Yəni bir çox insanlarda belə bir təəssürat var ki, mən şirkət rəhbəri olacam, artıq 9-6 işə getməyəcəm. İstədiyim vaxt gedib gələcəm. İstədiyim vaxt gedib gələcəm, istədiyim kimi gəzəcəm, çoxlu pul qazanacam. Əslində bu belə deyil. Biznesin özünü düşünsək, biznes insan fəaliyyətinin ən üst modellərindən biridir. Yəni, hansı ki, insan orada daha çox zəhmət çəkir, daha çox məsuliyyət götürür. Bəli, bu düzdür ki, doğru biznes fəaliyyəti çox pul gətirir. Bu düzdür. Əslində, bu düzgün təbliğat aparsaq, bunu belə deyə bilərik ki, mütləq ki, hamının biznesmen, hamının sahibkar olmaq deyə bir hədəfi olmamalıdır. Biznesmenin ümumiyyətlə ən mühüm xüsusiyyətlərindən biri odur ki, həmişə özünü pozitiv saxlamağı bacarmalıdır. Çünki pis hadisələr biznesdə qaçılmazdır. O hadisələr vaxtı sən depressiyaya düşsən, biznes əldən gedəcək. Neqativ hadisələr demişkən, bu iş elanları ilə bağlı, iş axtarışları ilə bağlı yalançı elanlar da qarşımıza çıxır. Bizim May Ayşəmonla bağlı xüsusi bir sujet hazırlayıb, birlikdə izləyək. Mirçingis, harada qaldın? Çəkilişə başlamalıqı sənə gözləyirib ayaqdan. Yaxşı. Deyəsən, bu oğlan yenə işə düşüb. Yox, bu dəfə həqiqətən yaxşı iş tapıb. İş axtaran hər kəsin atdığı ilk addım iş elanlarına nəzər salmaq olur. Və oradakı yüzlərlə elanın içindən yüksək maaşlı, saatı az olan rahat işvədləri hamını maqnit kimi özünə çəkir. Bax, elə bu məqamda adamlar yaman işə düşürlər. Çünki bəzi hallarda elanda yazılanlarla real şərait heç də üst-üstə düşmür. Bizim Mirçingiz bir neçə dəfə belə çəhrayı elanların qurbanı olub. Xarici şirkətlərin Azərbaycandakı filialı adı ilə fəaliyyət göstərən bir çox fırıldaqçılar var idi ki, mən onların elanlarını fərqli elan adları ilə qurban kimi gedirdim. İş elanı ilə əlaqədar olaraq həmin yerə gedib çatanda gördüm ki, məndən əlavə 50-dən çox insan burada oturur və hamı da bir-biri ilə fərqli iş elanları adı ilə bura gətirildiyinə dair söhbət edir. Mənə dedilər ki, xeyr, bizdə sizə təklif oluna biləcək yeganə iş marketinqlə bağlıdır və siz burada satış meneceri kimi fəaliyyət göstərə bilərsiniz mənə. Maaş məsələsi necə olacaq? Mənə 700 azən maaş deyilmişdi. Dedilər ki, 700-dən daha yüksək də ola bilər, amma maaş deyil, faizdir. Mirçingiz deyir ki, bir dəfə elanda yazılan perspektivli, yüksək maaşlı ofis işi üçün şəhərin bir ucundan digər ucuna gedib. Və sonra bəlli olub ki... Əslində, sən demə, bu iş su filtrləri ilə bağlıdır. Deməli, səhər saat 10-dan, axşam saat 12-yə. 1-ə qədər siz şəhərin küçələrini, binalarını dəqiqə-bədəqiqə gəzəcəksiniz, blok-blok axtaracaqsınız bu adamları və elanda başlayacaqsınız ki, həmin adamlara su filtrlərinin xarakteristikasını izah eləməyə, məhsulu satmağa, daha doğrusu sırmağa. Dedim, bəs bunun ofis işi ilə əlaqəsi nədir? Dedim, yəni biz ofisdə otururuq da, siz iş görürsünüz, bu uzaq başı, yəni ofisin əlaqəlidir. Adama gəl-gəl deyən şişirdilmiş elanların qurbanı olan Mirçingiz, başqaları da belə elanların tələsinə düşməsin deyə onların xüsusiyyətlərini açıqladı. Bəzilər olur ki, hətta zəng eləyirsən ofisə, sənə tamamilə fərqli ünvanı verirlər. Gedib ora çatanda görürsən ki, yönləndirilmə olub, başqa bir şirkətə göndərirlər səni. Deyirlər ki, Amerikanın və yaxud da Çinin
tanınmış şirkəti, amma adı yoxdur. Yəni normalda ad olmalıdır, ad yoxdur. Mirçingiz bizi yalançı elanlarla bağlı məlumatlandırdı, əlamətlərini də dedi. Bundan sonra ehtiyatlı addım atmaq isə bizim öz üzərimizə düşür. Seçim bizimdir. Xəqanım, Ayşənin sujetini izlədi. Sujeti izləyəndə ilk olaraq məndə elə təəssürat yarandı ki, sanki Ayşən Mirçingizdən müsahibə götürəcək, sonra görək ki, tamam başqa bir mövzuyə keçid aldılar. Burada bir çox məqamlara toxundular, Xəqanı. Yəni ki, siz də belə bir məqamlarla qarşılaşmışsınız. Bununla bağlı nə deyə bilərsiniz? Bəli, belə bir elanlar var. Xüsusən də bu elanda qəhrəmanımızın dediyi kimi su filtrləri satan, dərman şirkətləri və s. belə bir şirkətlər var, hansı ki, xarici şirkətlər adından gəlib burada iştirak edirlər. Mən belə elanlar var, bu reallıqdır. Amma bir də bir şey deyim ki, bir də bir qisim deyəndə, yəni kifayət qədər çox real elanlar var və orada da real tələblər var və onlar da doğrudan da real işçi axtarırlar. Yəni, biz bu məsələnin nə qədər aktuallığını saxlasaq da, bazarda Azərbaycan belə deyim, iş mühitində kifayət qədər real elanlar var və o elanlar da işçi axtarırlar. Elanın forması işə götürənin peşəkarlığından xəbər verir. Əgər belə yazıb ki, 300-700 manat maaş, bu deməkdir ki, çox qeyri-peşəkar. Qeyri-müəyyənlik var artıq orada. Bəli, qeyri-müəyyənlik var. Uzaqbaşı maaş aralığı, məsələn, 500-700 qoyula bilər ki, yəni bu namizədə görə dəyişir. Yəni 300-700 arası namizəd bu çox böyük fərqli namizədlərdir. Yəni bunu qoymaq o deməkdir ki, qeyri-peşəkar yanaşılıb. Siz işə götürəndə, kimsə sizə müraciət edəndə hansı bölmələrə, hansı müddəalara xüsusi olaraq riayət edirsiniz? Yəni sizin qarşınızda olan şəxs hansı cavabları sizə təqdim edəndə siz onu artıq bilirsiniz ki, işə götürmək lazımdır. Ola bilər bir mühasib çox güclüdür, bilgiləri çox yaxşıdır, amma o çox sistemli bir şirkətdə işləyir. O deməkdir ki, bizim şirkət yeni qurulursa, onu bura gətirmək düz deyil. Çünki o yeni qurulmuş şirkətlərin öhdəlikləri başqadır. Yeni qurulmuş şirkətlərdə, yeni qurulmaqda olan şirkətlərdə gözləntilər fərqlidir. Sistemli şirkətlərdə isə fərqlidir. Ona görə o adam sistemli şirkət gördüyünə görə gəlib bizim şirkətdə bunu bacarmayacaq. Ona görə birinci məsələ budur ki, namizədi dəyərləndirəndə. Birinci biz baxırıq ki, bu bizim şirkətə uyğun namizəddir yoxsa yox. İkinci də namizədin özünü dəyərləndirir ki, hə bunun nə qədər peşə bacarıqları buna icazə verir və bir də məsələn mənim özümün mən indiyənə qədər təxminən belə rəhbərlik elədiyim şirkətlərdə bir dəfə təxmini öz hesablama aparmışdım ki, 20 minə yaxın insan işə qəbul eləmişik, 20 minə yaxın. Mən bu təcrübədən çıxartdığım bir neçə detal var ki, mən düşünürəm ki, bu namizəddə bu 3 detal mütləq olmalıdır. Birinci insanın səmimiyyətidir. Yəni, səmimi olmayan insanlarla mən düşünürəm ki, yol getmək olmur. İkinci insanın enerjisidir. Üçüncü də, sözsüz ki, üçüncü də qabiliyyətdir, öyrənə bilmə qabiliyyətdir. Çünki bir insan hər şeyi bilməyə bilər. Məsələn, intervyu vaxtı biz intervyu eləyəndə baxırıq ki, məsələn, 10 sualdan fərz elə 5-inə yaxşı cavab verdi. Bu demək deyil ki, 10 sualdan hamı ondan da cavab verməlidir. Yəni, hətta mənim özümü belə intervyu eləsə kimsə, yəni ki, mən də haradasa nəsə düzgün deməyəcəm. Amma biz baxmalıyıq ki, onu öyrənə bilmə qabiliyyəti varmı? Bilirsiniz, ilkin təəssürat çox mühümdür. Və ilkin təəssüratın da atributlarından biri geyimdir. Sözsüz ki, geyim yaxşı olmalıdır. İlkin intervyuya gələndə xüsusən yaxşı olmalıdır. Amma mənim üçün geyim çox da mühüm rol oynamır. Əsas odur ki, səliqəli olsun, əsas odur ki, yəni onun mütləq kostyum və qəlif... Yəni, amma diqqət yetirirsiniz, vurğuladınız ki, səliqəli olsun. Demək ki, müəyyən sizin üçün də bir kriteriyalar var ki, səliqəli ən azından geyinib gəlməlidir müsahibəyə. Bununla bağlı sujetimiz var, birlikdə izləyək. Ardından sizin də fikirlərinizi eşidəcəyik. Salam. Olar? Əziz və hörmətli gənclərimiz, menecerin önəm verdiyi birinci faktor zamandır. Birinci növbədə zamana fikir verməlisiniz. Zamanı da düzgün dəyərləndirməsək, qarşı tərəfdən biz nə ilə özləşirik? Gözləntilərimizin qarşılaşmaması ilə. Dreskot olaraq hansına biz daha çox üstünlük verməliyik? Təbii ki, klasik və yaxud da orta klasik bir dreskoda fikir versək, haqqımızda ən azından neytral təsirat yaradacaq ki, bu ən azından bizim əleyhimizə deyil ki, lehimizə olan potensial bir uğurdur. Əl sıxma zamanı bilirik ki, əlimizi üstün tutduq dominantı, aşağı tutduqsa ovucumuzu daha göstərdiksə, bu isə səmimiyyət əlamətidir. Bir mövqə də var ki, neytral bir mövqə, nə dominant deyiləm, nə səmimi deyiləm. Yəni, səninlə hal-hazır neytral mövqədəyəm.
Təsəvvür edin ki, CV-ni sizin yerinizə başqası hazırlayıb. Burada qeyd olunub ki, bir neçə müəssisədə təcrübədə olmuşsunuz. Bu haqda biraz danışa bilərsiniz. Siz tam olaraq nə edirsiniz? Çünki mən unutmuşam orada nə yazmışam. Olar baxın. Yəni, xatırlamıram. Adam CV-ni alır, baxır sizdən tanış olur. Yaxınlaşanda intervyudə tamam başqa bir insan görür və sizcə, İntervyu götürən insanda bir səbəb yaranacaqmı ki, sizi tətbiqə buraxsın, dəvət etsin? Təbii ki, yox. Ona görə də CV-ni özünüz hazırlayın ki, həm tətbiqdə, həm gözləntidə özünüzü doğru bulasınız. Bəli, mən ilk dəfə 2010-cu ildə təcrübədən keçmişəm. Deyə bilərsiniz, niyə məhz bizim şirkəti seçmişsiniz? Düzünü deyim, niyə bura gəldiyimi, niyə buranı seçdiyimi bilmirəm. Çünki elan gördüm, dedim, qoy gəlim özümü yoxlayım. Çünki dedim, bəlkə alınar. Belədir ki, nə iş olsa görə bilərəm. Sanki sənin kiminsə evinə qonaq getmirsən. Evə qonaq gedəndə sən nəyə fikir verirsən ki, kimin evinə gedirəm? Bu evə getdiyim durumda hansı qayda qanunlar var? O mənə nə gözləntisi ola bilər? Mən onun hansı işlə yaraya bilərəm? Ən azı bu 4 dənə suala cavab versək, təbii ki, qarşı tərəf bizdə bir lazımlılıq tələbatı özündə yaradacaq. O işə özümü çox uyğun gördüm. Həm də ki, yəni təcrübəm var, fikirləşirəm ki, bu işin ötəsindən çox yaxşı gələ bilərəm. Çox maraqlı bir sujeti izlədik. Psixoloqumuz Rəvan bəyə xüsusi təşəkkürümüzü bildirir. Orada müəyyən aydınlıqlar gətirdi. Əslindən Şəfəqə isə məxsusi təşəkkürümüzü bildirir. Düzdür, bilmədik o dialoqun sonunda Şəfəq əslində işə götürdü yoxsa yox. Əslində onsuz da hər yerə tələsir. Yəqin ki, belə dialoqdan sonra heç kim işə götürməyəcək. Çox maraqlı sujet idi həqiqətən və reallığı əks etdirən sujet idi. Bəli. Burada bəzi məqamlarda hətta sizin reaksiyanızı da gördüm, yəni ki, qarşılaşmışsınız. Bir nümunə, bir xatirə deyim. Bir dəfə bir namizədin CV-sini dəyərləndirir və namizədin CV-sində təsəvvür eləyin ki, IT bilgilərində proqramlaşma dillərini bilməklə bağlı qeydlər var. Hansı ki, bu çox ciddi bilgidir və mən namizəd isə ambardar vəzifəsində gəlib, yəni daha fərqli bir vəzifəyə gəlib. Mən CV-də onu görmüşdüm və xüsusən də o mənim üçün çox maraqlı idi, ona görə intervyuya dəvət eləmişdim. İntervyunun gedişatından sonra soruşdum ki, bəs siz burada IT bilgiləri, proqramlaşma dilləri bilirsiniz, bunun bazarda qiyməti çox fərqlidir, amma siz burada ambardar vəzifəsində gəlmişsiniz, yəni bunun arasında əlaqə nə var? Dedi ki, biziz o bizim IT-şnikin CV-sidir, mən ancaq adımı dəyişmişəm orada da. Yəni, belə məqamlar bu hətta. Yəni, artıq, belə deyim də, siz namizədi, belə məqamlar namizədi ciddi, belə deyək, ciddilikdən salır. Həmin namizədi işə götürdünüz? Yox, əlbəttə ki. Məxsuslar olsun ki, həmin namizəd özünü doğrulda bilmək. Bəlkə də ambardar kimi elə sizə müraciət etsəydi, işə götürmüş olacaqdınız. Bizim bir qonağımız var idi, Magin qonağı idi təbii ki. O bununla bağlı bizə bir sirri açmışdı. Deyir ki, hər zaman şirkət rəhbərləri, HR-lar gözləyirlər ki, sizi daha çox işlə nə motivasiya edir sualına maaş, pul desinlər. Yəni, bu həqiqətən mi belədir? Bir şirkətdə artıq korporativləşmə varsa, burada o işçini nə motivasiya edirik, işçinin özü yox, şirkətin özü müəyyənləşdirir. Yəni, şirkət yaxşı abuhava, şirkət yaxşı mühit yaratdıqdan sonra artıq işçinin də zövqünü müəyyənləşdirir, işçinin də zövqünü formalaşdırır daha doğrusu. İşçi də artıq başa düşür ki, məni daha çox xoşbəxt eləyən nədir? Maaş, ümumiyyətlə mən düşünürəm ki, maaş, əmək haqqı, pul işdə saxlayan səbəb deyil insanı. İşdə saxlayan ən azı üçüncü səbəbdir. Ondan əvvəldə iki dənə səbəb var ki, hansı ki, çox ciddi səbəbdir və o səbəblərə görə insan işdə qalır, hətta işi də ona görə tərk edir. Məsələn, onlardan biri işçinin rəhbəridir, birbaşa rəhbəri. İki rəhbər görmüşük. Təbii ki, rəhbər növləri müxtəlif ola bilər, amma əsasən hansılardır? Müəyyən bir problem olduqda işçi hər hansısa bir səhvə yol verdikdə dərhal onu işdən azad edir və yaxud da ki, elə rəhbər də var ki, işçi hər hansısa bir səhvə yol verdikdə komandanı toparlayır, deyir, nədən bu baş verib, niyə baş verdi, necə kömək edə bilərik? Çünki məncə bu daha məntiqli yanaşmadır. Hər zaman bir səhvə görə işçini çıxardıb yenisini qəbul etməkdənsə, bu problemi çözüb ona yardım etmək və bir daha bu problemlə qarşılaşmamaq daha məqsəd uyğun olar. Səhv eləmək hər bir insana xas olan bir xüsusiyyətdir və bu işdə də baş verə bilər, evdə də baş verə bilər və s. Biz hər dəfə səhv eləyən işçini işdən çıxarsaq, yenisi gələcək və onun səhv təcrübəsi olmadığı üçün o yenə onu səhv eləyəcək. Amma səhv təcrübəsi olan işçi növbəti dəfə onu səhv eləmə ehtimalı daha azdır sözsüz. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Buyurun. Xoşdur. CV. Bu adı tez-tez eşidirik. Bəzən də kimsə işə qəbul ola bilməyəndə vurğulayırlar ki, sən CV-ni düzgün şəkildə tərtib etməmişdiniz, bacarıqlarını, istedadını, potensialını CV-yə köçürə bilməmişdin. Bizim Mag Müşfiq CV ilə bağlı bir sujet hazırlayıb. Gəlin görək, nə hazırlayıb?
Buyurun. Salam əleyküm, olar? Olar. Bir daha xoş gördük. Mən eşitdim, burada vakansiya var. İşə qəbul üçün gəlmişdim. Yaxşı eləmiş. CV-niz var? Nəyim var? CV. CV nədir ki? Adətən işə qəbul olanda CV ilə gəlirlər. Orada da sizin haqqınızda məlumatlar yazılır. O məlumatlardan da biz sizin haqqınızda informasiya toplayırıq, sizi işə qəbul edirik. Başa düşdüm, amma təəssüflər olsun ki, mən bilmirəm o nə demək idi CV. Bugünə qədər ümumiyyətlə eşitməmişdim bu sözü. Yəni CV olmadan olmaz, mən CV yazmanın nə olduğunu bilmirəm. O bizim problemimiz deyil. Adətən gələndə özlərinə CV gətirirlər. Başa düşdüm, yaxşı. Onda mən CV yazım, yenidən gələrəm yanınıza, olar? Olar. Aha, təşəkkürlər, sağ olun. Qaqaş, bağışlayın. Burada işə qabılı üçün gəlmişdim, CV deyiblər yazmaq. Təxmini bilmirsiniz nələr yazılmalıdır? Özün haqqında məlumat yazılmalıdır. Nələr məsəl üçün? Ad, soyad, sonra? Adın, familiyan, atavın adı, anavın adı, qardaşın adı, bacın adı. Soyad. Bibi, salam əleyküm. Bağışlayın, bir söz soruşum. İşə qabılı üçün gəlmişəm bura. CV deyibləri yaz, təcili verməliyəm. Bilmirsiniz təxmin nələr yazmalıyam? Başınız çıxmır, hə? Hə, sağ olun, çox sağ olun. Əvvəl arda işləyirsən, onları yazmalısın. Aha. Sonra nəsə iş təcrübəm var ya deyir. Aha. Sonra nələrsə var? Sonra özün haqqında məlumatlar var. Amma mən onu kompüterdə yazdım, belə əllə yazsam. Əllə yazma olmur, hə? Əllə çəkilməcək. Bir də dedilər deyə şəkil olmalıdır qırağında. Adı, soyadı, hobbilər deyə yazırlarsan. Hobbilər? Hə, yəni ki, boş vaxtında nəyə məşğulun olur, pulun olur. Aha. Sonra, hara siz görürsən ki? Da kino studiya. Kino studiyadsa, o hobbilər var. Müxbir işləmək istəyirəm də ona görə. Təhsilindir. Təhsil. Təhsil, yəni bakalavr, orta bakalavr. Aha. Orta bakalavr. Sonra nəsə var? Bir də dedilər ki, şəkil qoymalıyım, şəkil də qoymalıyım. 3-4-ə şəkil olmalı. 3-4-ə? Yəni 3-4-ə, hətta 3-4-ə. Yəni 24-dən maksimum 3-4-də. Hə, 3-4-də şəkil, təhsil, işlədiyim yer, hobbilər, ad soyadda olduğu yer. Aha. Aha. Bildim. Yəni belə yazma ilə olsa olur elə. Yoxsa kompüterlə yazmalıyam? Kompüterlə. Əslində CV-nin form şablonu olur, CV-nin şablonu sifonlar. Deyəsən içində olmasın prosto. Hədi, hə, olur elə. O, hə, daha yaxşı. Oldu, çox sağ olun. Hə, təşəkkür edirəm. Sağ olun. Bağışlayın, mən sizi bir daha narahat edirəm. CV demişdiniz, buyurun CV-ni yazdım, gətirdim. Magmika? Bəli, bəli, bəli. 22 yaş? Bəli, bəli, bəli. Hə, aydındır. Məlumatlar var, iş yeri var, təcrübə var, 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 var. Əlaqə telefonu da var. Aha, bəli, bəli. Siz gedə bilərsiniz, biz sizinlə əlaqə saxlayacaq. Aha, dəqiqə əlaqə saxlayacaqsınız. Bəli, bəli. Sağ olun. Buyurun. Sağ olun. Dostlar, studiyamızın qonağı insan resursları üzrə mütəxəssis İlkin Məcidovdur. Buyurun, xoş gəlmişsiniz. Salam İlkin bəy, xoş gördük sizi. İşdən danışırıq. Gənclərimiz təbii ki, iş axtarırlar, işə düzələnlər də var, aralarında düzələ bilməyənlər də var. Hər hansı bir şirkətdə, qurumda vakansiya elan olunur. Gənclərimiz nə etməlidirlər? Təbii ki, nəinki gənclər, bir çox şəxslər ilk olaraq nədən başlamalıdırlar? Vakansiyanı gördülər, hansı reaksiyanı verməlidirlər? Gənclər hər hansı bir vakansiya ilə üzləşdikcə, ilk öncə ona fikir verməlidirlər ki, doğrudan da bu vakansiyaların sahəsinə uyğundurmu, oxuduğu sahəyə uyğundurmu. Daha sonra bu sahədə oxuyublarsa, o tələblərə cavab verirlərmi? Çünki hər vakansiyanın aşağısında onun tələbləri var. Təəssüflər olsun ki, əksər məzunlar öz oxuduğu sahədə baxmayaraq əllərində diplom var, amma o tələblərə cavab verə bilmirlər bəzən. Amma tələb verənlər, artılamasına tələb verənlər də var və buna görə də o tələblərə uyğun olub-olmadıqlarına baxmalılar. Bundan sonra həqiqətən də o tələbləri CV-yə tökə biliblərmi? Çünki niyə? Hər hansı bir namizədlə şirkət arasında ilk addım CV-dir. Və bu tələbləri CV-yə tökə bilmirlərsə, bu bacarıqlarını CV-yə tökə bilmirlərsə, bu iş görüşməməyə gətirib çıxarda bilir və görüşmə ola bilir. Yəni, önəmli məqamlardan da biri odur ki, insan öz bacarıqlarını, yəni istedadını o CV-yə köçürməyə bacarmalıdır. Bəli, birinci o CV-yə köçürməyə bacarır. Bəli. Məsələn, elə vaxt olur ki, bir namizəd öz bacarığından artıq CV hazırlayır. Elə də ola bilir ki, öz bacarıqlarını tam göstərə bilmir.
Bəs əslində necə olmalıdır? Hər zaman deyirlər ki, bu CV düzgün yazılmıyor, bundan şikayətlər eşidirik, kimsə o CV-nin düzgün yazılmadığına görə işini itirir. Bəs düzgün qayda nədir? Düzgün qayda ondan ibarətdir ki, tələblər, məsələn, bir vakansiya, mühasib vakansiyası var və bu mühasib vakansiyanın altında tələblər var. Əgər bir namizəd bu tələbdə özünü uğurlu bilirsə, o tələblərə görə başlamalıdır CV-ni yazmağa. Məsələn, tələblər var ki, bu proqramı bilməlidir, yazmalı ki, bu proqramı bilən səviyyəsində nətərdir və yaxud yazıblı ki, burada dil biliklərini əlavə eləməlidir və o vakansiyaya görə CV hazırlamalıdır. Təəssüflər olsun ki, bizdə bir namizəd bir CV hazırlayıb 10 formada, eyni CV-ni hər yerə 10 formada başqa-başqa vakansiyalara göndərir. Bu da normal bir şey deyil. Niyə görə? Çünki bir CV gəlmir insan resursları mütəxəssisinə, hər gün yüzlərlə CV gələ bilir. Və bizim o qədər də vaxtımız yoxdur hər bir detalları incələyək. Amma əsas bizə lazım olan tələb nədir? Biz bilirik ki, maliyyə mühasibat üzrə vakansiya vermişik və onlarda tələblər nəyə qoymuşuq? Bu tələblərə görə kim CV hazırlayıbsa, birinci ona baxırıq. İlkin müəllim, bir də bu vakansiya elan olunur, kimsə CV-sini təqdim edir, CV-si qənaət bəxşdir, müsahibəyə çağırırlar. Və müsahibədə bir çoxlar hətta bunu zarafada da çevirirlər, hətta sosial şəbəkələrdə də paylaşırlar ki, işə götürən şəxs hər hansısa bir tələbədən, təbii ki, mövcud real bir təcrübədən daha uzun müddətli bir təcrübə tələb edirlər. Bəli. Bu nə dərəcədə realdır? Bu pozisiyaya görə dəyişir. Məsələn, əgər hər hansı bir şöbə müdürü lazımdırsa və yaxud hər hansı bir layihədirsə, orada aparıcı mütəxəssis lazımdırsa və yaxud qazma işləridirsə, burada böyük mühəndis lazımdırsa, burada məcbur təcrübə lazımdır. Niyə? Çünki bu təcrübənin qoyduğu bir ağırlıq var təcrübə adı üstündə. Hər hansı bir problem yarandığı zaman məsuliyyətli iş olduğuna görə təcrübədən qaynaqlanır, o problemi yerində həll edə bilir. Amma bəzi sahələr var ki, burada 5 il təcrübə tələb etmək biraz absurddur. Niyə? Onu 1 ildə olsa olar. Yəni, dəyişəcək bir şey yoxdur. Proqram üzərində görülən işdir deyə. Proqram zaten 5 illik təcrübəsi olan da o proqramda işləyir, 1 illik təcrübəsi olan da o proqramda işləyir. Mən bunu proqram olaraq məsəl çəkirəm, digər sahələrdə ola bilər. Amma bunu bütün vakansiyalara sirayət etmək doğru bir şey deyil və yaxud qısa bir məbləğdə ödəniş qoyub maaş kimi, amma tələb gələndə 2 il və yaxud 3 il təcrübəsi, bu da doğru bir şey deyil təbii ki. Bəs belə bir sualla müraciət edirsiniz, 5 ildən, 10 ildən sonra özünüzü harada görürsünüz? Yəni, aktual suallardan biridir o. Əslində, bu sualı mən nəyə oxşadıram? İlk maaş alsaz, mənə nə alasız tipinə olan bir sualdır. Bu cür suallar doğru bir sual deyil. Bəlkə də 2-3 il bundan qabaq veriləcək sualdır. Amma həmin vaxtda namizədin verəcəyi cavab xəyal ürünü ola bilər və yaxud adam özü olmayacaq bir cavabı verə bilər. İstənilən halda qeyri-real cavab olacaq. Bəli, qeyri-real cavab. Amma bu qarşı tərəfə nə verəcək, mən hələ də anlaya bilməmişəm də yəni bunu. Amma təbii ki, o sualı verən anlayır. Özünə görə bir seçim növü var. Bu, yəni, əslində bu sual səhv sualdır. Mənə görə, hə. Çünki onun cavabı heç vaxt real ola bilməz. 5 ildən sonra insan, ümumiyyətlə, heç bilmir sabah nə olacaq. 5 ildən sonra necə o bilək ki, harada olacaq, o nəyi dəqiqləşdirə bilər, məsələn? Ən azından bir insanın hədəfi var. Buna dəqiq cavab almaq olar. Çünki əksəriyyət gənclər olaraq, təəssüflər olsun ki, hədəf bəlli deyil çoxumuzda və bu da bəlkə də o sualı verir ki, bu hədəfi dəqiqləşdirsin. Amma hədəfi dəqiqləşmə o vakansiyaya nə verəcək, onu mən tutmuş deyiləm. Yəni. Bizim bir rubrikamız var, Novruzun nevroloji rubrikası. Gəlin, mövzumuzla bağlı görək nə hazırlayıb. Tamam. İşə düşdük. İşləmək istəyərək, işləməyə fürsət tapmadan işə düşdük. Yəqin qurduğum cümlədən mövzumuzun nə olduğunu az çox başa düşdünüz. Əgər başa düşməmişsinizsə, elə yaxşı ki, də işsiz qalmışsınız. İşləmək bəzilərinə görə bir masadan, bir ofisdən və bir notebookdan ibarətdir. Yəni, doğrudan budur xəyalınızdakı iş. Axı, evdə oturduğun yerdə də gözəl işlər tapa bilərsən. İş ilanı üçün aramışdım. Ben yapamam bu işi. Ben yapamam. Sağ olun, teşekkür ederim. Aradım ama ben yapamam, sağ olun. Əslində, iş tapmaq asandır, işə qəbul olmaq çətindir. Çünki elə bir sistem yaranıb ki, hal-hazırda bəzi müəssisələrdə artıq işçi yox, ancaq xanım işçi axtarırlar. Yəni, bir o qalıb ki, daş bazarında fəhlə axtarana da desinlər ki, təcrübəli xanım fəhlə axtarır.
Salam, mən işə qəbul üçün gəlmişəm. TV sahəsində bir çox işləri bacarıram, sujet çəkirəm, montaj edirəm və həmçinin 3 dil də bilirəm və istəyirəm ki, bu bacarıqlarıma uyğun bir işlə təmin olunum. Çox gözəl, çox əla. Amma təəssüflər olsun ki, biz artıq işçi götürmüşük. Çox sağ olun yenə də. Sağ olun. Gələ bilərsiniz. Salam, əleyküm. Salam, əleyküm. Mən işə qəbul olmaq üçün gəlmişəm. Xoş gəldiniz. Bir çox dilləri bilirəm, 6 dil bilirəm, magistr təhsilim var və kompüter mütəxəssisi kimi fəaliyyət göstərmək istəyirəm sizin ofisdə. Aha, çox əla, çox gözəl, amma təəssüflər olsun ki, biz artıq işçi götürmüşük. Gələn səfər inşallah. Çox sağ olun. Sağ olun, sağ olun. Salam, mən iş elanı üçün gəlmişdim. Aha, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Çox sağ olun. Ali təhsiliniz var? Xeyr, yoxdur. Narahat olmayın, bizim şirkət hər şeyi qarşılayacaq. Ümumiyyətən, dil bilirsiniz? Bəli, bilirəm. Bir dil, o da Azərbaycan dili. Qətiyyən problem yoxdur, biz sizi kurslara göndərərik. Bəs iş təcrübəniz var ümumiyyətən? Xeyr, o da yoxdur. Narahat olmayın, şirkət hər şeyi qarşılayacaq. Bəs sizin ağlınızda tutduğunuz məbləğ neçədir? 1000 olsa yaxşı olardı. 1000 manat? Bəli. Sizin görəcəyiniz iş üçün bu çox azdır. Mən sizə 2000 manat təklif edirəm. Razısınız? Bəli, razıyam. Əla, onda xoş gəlmişsiniz. Çox sağ olun, müəllim. Göstərdiyimiz bu örneklərdən nümunə götürməsəniz də olar. Hansı işdə olmağınızdan asılı olmayaraq çalışın öz işinizdə ördək kimi olun. Necə ki, ördək suyun üzündə gedir, sakitcə üzür və suyu heç bulandırmır. Siz də öz işinizi çalışın, elə görün və ayaqlarınız ördəyin ayaqları kimi suyun içində həmişə hərəkət edəsin. İlkin bəy, münasibətinizi eşidək. Burada bir çox vəziyyətləri bizə göstərdin Novruz. Bəli. Onların hansı sizcə real, hansısa qeyri-realdır? Həqiqəti əks etdirən nüanslar var, amma tam deyil. Məsələn, nədən ibarətdir? Doğru vurğulanıb, adam 5 dildə gələ bilir, amma insan resursları mütəxəssisi ola bilər ki, hər sahədə bu var. Və insan resursları ola bilər ki, mütəxəssisi ola bilər ki, bu adamdan heç görüşmədən fikir bildirir. Qarşıma çıxmayıb, amma ola bilər. Bir də burdan elə insan resursları sahəsində işləyənlər də bir xahişim olar ki, kimlə görüşürlərsə, hər namizədə nəticə barəsində məlumat versinlər. Niyə? Çünki həmin yerində olmaya da bilər. Onunsuz da bütün məlumatları CV-də qeyd olunub və orada həm əlaqə nömrəsi var, həm mail adresi var. Ya telefonla əlaqə saxlaya bilərlər ki, uyğun olduz və yaxud olmadız, həm də mail də yaza bilərlər. Bu daha şirkət haqqında və yaxud o insan resursları sahəsinin mütəxəssisi haqqında müsbət fikir formalaşdırır. Eyni zamanda namizədlər də bir tövsiyəm olacaq ki, arxayınlaşmasınlar, bir yerlə görüşdük, hə, bir ay, iki ay bunu gözləyək, digər yerlər də müraciət etsinlər. Bəlkə də onların qisməti başqa bir şirkətdədir ki, onun da görüşməsini qaçırdıq. Bir də gənclərimiz əksər hallarda bir növ şikayət edirlər ki, biz işə gedəndə, hər hansı bir işə qəbul olmaq istəyəndə bizə müəyyən bir əmək haqqı ayrılır və bunun müqabilində bizdən çox iş tələb edirlər. Bəli, bu həqiqətən mi belədir, yoxsa ilk işə başlayan şəxs üçün o tapşırıqlar böyük görünür? Əlbəttə ki, şirkətlər var ki, həqiqətən belədir. Yəni, fikirləşir, bu təzədir, təcrübəsi yoxdur, mən bunu maksimum dərəcədə işlədim. Bəli, bu var, yoxdur deyə bilmərəm, çünki var. Amma yayğın formada deyil. Hər bir halda kimsə məcbur edilmir, yəni müəyyən bir təcrübə qarşılığında və yaxud az bir məbləğ qarşılığında çox bir iş görsün. Yəni, əmək bazarı genişdir və bu təcrübədə biraz bəhrələnəndən sonra hədəfi təcrübəsi kimi qalmaq deyil də, hansı bir şirkətdə həmin sahənin mütəxəssisi kimi çalışmaqdır və sahəsini dəyişə bilir. Bir də o məqama da diqqət yetirək. Siz özünüz də vurguladınız ki, həm şirkət rəhbərləri, həm də qarşı tərəfdə məlumatlı olmalıdır görüşən Bəli. Zaman və şirkət tərəfdən də sonradan məlumat verilməlidir ki, siz işə qəbul oldunuz, yoxsa Bəli. Yox. Və sonda deyirlər, siz gedin, biz sizdən əlaqə saxlayacaq. Bu artıq sanki o öz CV-sini ilə müraciət edən şəxs düşünür ki, mən işə qəbul olmadım. Sanki məni mədəni formada buradan uzaqlaşdırırlar. Bu artıq sağ olun başqa bir versiyasıdır əksər hallarda. Amma bəzən doğrudan elə olur ki, yəni əlaqə saxlayırlar. Onlar iş elanları gördükdə, öz CV-sini təqdim etdikdə, müsahibəyə getdikdə hansı müəyyən o bilmədikləri sirlərə riayət etməlidirlər, bilməlidirlər ki, onları
işə götürülmə şansları yüksək olsun? Birincisi, özlərinə əmin olmalıdır o sayədə. Vakansiya ilə bağlı əmin olmalıdırlar və vakansiyanın tələblərinə görə ayrıca bir CV hazırlamalıdırlar. Yəni, ümumi hazırladığı CV yox, ayrıca bir CV hazırlamalıdırlar və bu CV-ni göndərməlidir. Bunun əlavə, iş görüşməsinə getdiyi zaman maksimum çalışmalıdırlar ki, reallığı danışsınlar, doğru danışsınlar və iş görüşməsinə vaxtında getməlidirlər. Dress code məsələləri fərqli ola bilər şirkətlərə görə. Məsələn, şirkət ola bilər ki, burada rəsmi geyim qaydası lazımdır. Şirkət ola bilər ki, burada sərbəst geyim qaydası lazımdır. Buna görə də nə etməlidir namizəd? Araşdırma eləməlidir şirkət haqqında, oranın ab-havası haqqında araşdırma eləməlidir və iş görüşməsini ona görə etməlidir və geyimi də ona görə seçməlidir, seçə də bilər. Əksər hallarda rəsmi geyim olsa daha ciddi görsənir və ciddi hazırlanmış kimi mesaj ötürür. Olmaz mı ki, öz rahat geyimində gəlsin, sadəcə bacarıqlarını maksimum dərəcədə sərgiləsin? Onu dedim, bu şirkətə görə dəyişir, ona görə də araşdırma eləməlidir və o şirkət hansı, məsələn, görüşü şöbə rəisi kimi, hansısa bir dövlət və yaxud özəl qurumun yuxarı səviyyədə olan vəzifəsi ilə. Onda yəni, rəsmi geyimində bir problem yoxdur, rəsmi geyinilməsi daha yaxşı olar. Amma ola bilər ki, IT şirkətidir, proqramist olan bir pozisiyaya görədir və burada sərbəst geyinmədə kimsə onu qınaya bilməz, çünki bu adamın məsləyi bunu tələb edir. Təşəkkür edirik, çox sağ olun buyurun, tövsiyələriniz buyurun. Və məlumatlarınız üçün. Xoşdur, sağ olun. Gənclər, bugün işə düzəlmə ilə bağlı sizə dəyərli və maraqlı tövsiyələrimizi çatdırdıq. Ekspertlərimiz də vurğuladılar ki, mütləq deyil ki, hər kəs biznesmen olsun, sahibkara çevrilsin. Əsas odur ki, istədiyiniz və sevdiyiniz işlə məşğul olasınız. İşi axtarmaq lazımdır, amma işi axtarmaqdansa onu yaratmaq məncə daha maraqlıdır. Həyatımız bir qədər rəngarəng olacaq, dinamik olacaq. Sizinlə sağollaşmaq məcburiyyətindəyik. Düzdür, hər gün bura gəlib sizinlə görüşmək bizə çox xoşdur. Amma əfsuslar olsun ki, efir vaxtımız yekunlaşır. Amma sabah yenidən görüşmək şansımız var. Odur ki, bu şansı düzgün və doğru şəkildə dəyərləndirək. Sabah eyni məkanda, eyni saatda sizinlə mütləq şəkildə görüşəcəyik. Hələlik, dostlar!